Selam şairciler, benden Merve. Sizinle 8. sınıf 2. faslın 2. mevzusunu, yani insan sistemi ve onun reflektör fonksiyonu mevzusunu zaten paylaşacağım. Başlayalım derse. Şairciler, biz öten derslerimizde Anokhin öğrenmiştik, yadımızdadırsa. Anokhin ruh alemiydi. Anokhin insanda fonksiyonel sistem öğrenmiştir. Fonksiyonel sistem neydi? Ağır fiziki iş gören zaman insan organlar sistemi birleşerek birlikte faaliyet gösterir ve birbirine kömək edir. Ve fonksiyonel sistem ümumiyyətlə götürdüyü bütün organizmamız iki sistemin nəzarət altında, yani sinir ve endokrin sistemin nəzarət altında faaliyet gösterir. Bugün biz sizinle öğrenirik insanın sinir sistemi ve onun reflektor fonksiyası. Başlayalım dərsə. Şəraitdə insanın sinir sistemi iki yerə bölünür və yaxud iki hissədən ibarətdir. Mərkəzi sinir sistemi və periferik sinir sistemi. Mərkəzi sinir sisteminə ibarətdir baş beyin və onurğa beyni. Yəni baş beynimiz yerləşir kəllə qutusunda, onurğa beynimiz yerləşir onurğa kanalında. Bu ikisi təşkil edir mərkəzi sinir sistemini. Həmin o mərkəzi sinir sistemindən çıxan sinirlər hamısı isə aiddir artıq periferik sinir sistemine. Periferik sinir sistemine bölünür iki yere. Vegetatif sinir sistemi ve somatik sinir sistemi. Bunu kısaca deyək ne demektir? Somatik sinir sistemi bizim idare ettiğimiz funksiyalar ki var. Onları təchiz edir somatik sinir sistemi. Hansı ki bizim irademizden asılı deyil, onu artıq təchiz edir vegetatif sinir sistemi. Yəni, məsələn, ürəyin işi bizdən asılı deyil, mədənin işi bizdən asılı deyil, misal ki, mədəaltı vəzinin işi bizdən asılı deyil. Bunları təchiz edir vegetativ sinir sistemi. Amma hansı ki bizim irademizdən asılıdır, məsələn, enozoqlu əzəllərimizin işi. Yəni, biz istəyəndə qaça bilərik, hətta qaçımızın sürətini tənzimləyə bilərik, düzdürmü? Bunları idarə edir somatik sinir sistemi. Gəlin başlayaq izahata şagirdlər. Sinir sistemi sinir toxumasından təşkil olunmuşdur. Sinir toxuması yalnızca heyvanlar aləmin nümayəndələri üçün xarakterik bir toxumadır. Sinir toxuması təşkil olunmuşdur iki tip hüceyrələrdə. Bunlardan birincisi şagirdlər sinir sisteminin funksional vahididir. Yəni sinir sistemində əsas işi görür. Bunlar adlanır neyronlar. Neyronlar sinir sisteminin funksional vahididir, yəni əsas işi görür. Sinir sisteminin və yaxud da sinir hüceyrələrin işi oyanma və ötürmədir. Yəni, hansı bir qıcıqdan oyanırlar və həmin qıcığı ötürür. Digər sinir hüceyrələrinə və yaxud da neyronlara və yaxud da mərkəzi sinir sisteminə və yaxud da hansısa bir orqana ötürür. Deməli, sinir toxuması neyronlardan və neyronlara kömək edən peç hüceyrələrindən təşkil olunmuşdur. Peç hüceyrələrinin sayı neyronların sayından 10 ədəd çoxdur və yaxud da 10 dəfə çoxdur. Məsələn, bizə desələr ki, sinir toxumasında 80 neyron varsa, neçə peç hüceyrəsi var, vurmalıyıq ona. Deməli, 800-də peç hüceyrəmiz olacaq. Peç hüceyrələrin funksiyası, peç hüceyrələri neyronlara dayaq rolunu oynayır. Baxın, burada görsənir, sanki neyronları tutub saxlayır. Dayaq rolunu oynayır. Onları qidalandırıcı funksiya yerinə yetirir və qoruyucu funksiya yetirir. Deməli, peç hüceyrələrinin, belə deyək ki, sinir sisteminin əlavə hüceyrələridir. Əsas funksiyanı yerinə yetirir neyronlar və peç hüceyrələri həmin o neyronları qidalandırır, qoruyur və dayaq funksiyasını yerinə yetirir. Şərtdə neyronun özü 3 hissədən ibarətdir. Neyronun cismi var, neyronun bir ədəd uzun çıxıntısı var, ki hansı ki akson adlanır və neyronun çoxlu sayda xırda çıxıntıları var ki olar dendrit adlanır. Neyronun cisminin mərkəzi hissəsində nüvəsi yerləşir. Neyronun xırda çıxıntıları çoxlu saydadır və dendrit adlanır. Dendritlər dendrion sözündən götürülmüşdür mənası ağac deməkdir. Yəni, sanki ağac kökünə bənziyir. Və şagirdlər
Neyronların cismi və dendritlərin üzəri boz maddə ilə örtülmüşdür. Bunlardan fərqli olaraq o bir ədəd uzun çıxıntımız olan aksonun üzəri ağ maddə ilə örtülmüşdür. Ağ maddə isə adlanır miyelin dişası. Aydındır mı? Yəni, hardakı neyronun aksonları var, demək onlar əmələ gətirir ağ maddəni. Hardakı neyronların cismi və dendritləri var, onlar əmələ gətirir boz maddəni. Və hətta şagirdlər biz deyə bilərik ki, neyronların aksonları yığılaraq sinirləri əmələ gətirir. Deməli, neyronların aksonları yığılaraq sinirləri əmələ gətirir. Bunu biz birazdan daha dəqiq öyrənəcək. Və şagirdlər, dedik ki, biz neyronların funksiyası oyanma və ötürmə qabiliyyətidir. Yəni, oyanır, qəbul etdiyi qıcığı digər neyronlara ötürür. Həmin o ötürülmə hissədə hissə və yaxud da sinaps adlanır. Sinaps əlaqə, rabitə deməkdir. Yəni, neyronlar bir-biri ilə əlaqə qurur və yaxud da bir-birinə rabitəyə girir. Məlumatı biri digərinə ötürür. Bu hiss adlanır sinaps. Orqanizmamıza şagirdə 3 tip neyron var. Hərəkçi, hissi və ara neyron. Əgər neyron məlumatı orqan və ya toxmalarda mərkəzə doğru aparırsa, bu olur hissi neyron. Yəni, gedir hissəlməyə, belə düşünək. Mərkəzdən, yəni baş beyindən və ya onurğa beyindən orqan və ya toxmalara aparırsa, bu hərəkçi neyrondur. Yəni, baş beyin və ya onurğa beyin məlumatı ötürür neyrona, neyron isə onu çatdırır. Misal üçün, mənim hansısa bir əzələmə. Məsələn, mən əlimi toxundururam, əlim dəyir isti bir qazana, misal üçün. Bunu birinci nə hiss edir? Hissi neyron hiss edir. Hissi neyron həmin məlumatı aparır baş beynə və yaxud onurğa beynə. Orada analiz-sintez işləri gedir və sonra hərəkçi neyrona məlumat ötürür ki, bu bizim üçün təhlükədir, bu istidir və əli oradan geri çəkmək lazımdır və mənim əzəllərim qeyri-iradi olaraq yığılır və mənim əlim geri çəkilir. Və əli geri çəkən neyron hansı neyrondur? Hərəkçi neyron, yəni məlumatı mərkəzdən işçi orqana apardı, aydındır mı? Yəni bu daxil orqanda ola bilər. Məsələn, mən qida alınan zaman mədəmə qida maddəsi düşür, bunu hiss edir hissi neyron. Gedir məlumat baş beynə, baş beyni analiz sintez olunur, təzədən mədəyə məlumat gəlir və məlumat gəldikdən sonra artıq mədəmin əzəlləri başlayır işləməyə, hansı neyron məlumatı gətirdi, hərəkçi neyron məlumatı gətirdi və başladı mənim deməli, mədəmin əzəlləri işləməyə, yığılmağa, çoxda artıq qida var, qidanı həzm etsin və yaxud da şirə ifraz etməyə və s. Aydındır mı? Və şəhərdə ara neyronlar vardır ki, ara neyronlar yalnızca mərkəzi sistemində olur, yəni baş beynə və yaxud da onurğa beynində. Ara neyronlar mərkəzi sistemindən xaricə çıxmır. Və biraz da daha dəqiq baxan şagirdlər, deməli baxın, bu neyron deməli baş beynində yerləşir, hansı hissəsi? Cismi və çıxıntıları, xırda çıxıntıları, yəni dendritləri, düzdür mü? Deməli, burada məlumat alınır baş beyindən, ötürülür mənim hər hansı bir işçi orqanıma. Deməli, baş beyindən məlumatı işçi orqanı aparırsa, deməli, bu hansı neyrondur? Hərəkçi neyrondur. Orada hərəkət baş verəcək. Amma əksinə, işçi orqanına məlumatı baş beynə və yaxud onurğa beynə, yəni mərkəzi sistemini aparırsa, deməli, burada artıq nə baş verir, hansı neyrondan söhbət gedir? Burada hissi neyrondan söhbət gedir, yəni bunu hiss edir. Aydındır. Deməli, əgər mərkəzdən məlumat işçi orqanı aparırsa, bu olur hərəkçi neyron. İşçi orqanına aparırsa mərkəzə, deməli, bu olur hissi neyron. Və şagirdlər, neyronlara uyğun olaraq da bizim sinirlərimiz var. Bu nə deməkdir? Yəni, hansı ki neyronların aksonları var, uzun bir ədəd çıxıntıları, o çıxıntılar bir yerə toplaşaraq
sinirlərə əmələ gətirir. Yəni, misal üçün belə deyə bilərik, mənim sağ qolumun sinirləri, sağ qolumun siniri deyirəmsə, orada bir ədəd neyron yoxdur. Orada çoxlu sayda neyron var və neyronun hansı hissələri var? Aksonları, yəni uzun çıxıntıları. Neyronların uzun çıxıntıları birləşərək sinirləri əmələ gətirir. Sinirlərimiz də bölünür 3 yerə şəkillər, hissi sinirlər, hərəkçi sinirlər və qarışıq sinirlər. Necə bölünür? Deməli, hansı ki, bayaq biz demişdik, hissi sinirlər var, məlumatı işçi orqanın aparır mərkəz, yəni hiss eləməyə. Həmin neyronların aksonları elə olur, hissi, yəni toplanır, əmələ gətirir hissi sinirləri. Hansı neyronların ki, aksonları məlumatı aparır, mərkəzdən işçi orqana, yəni hərəkət edəcək orqan aparır. Yəni hərəkçi neyronlardır. Olan aksonlara əmələ gətirir hərəkçi sinirləri və bir də vardır qarışıq sinirdə. Qarışıq sinirlərdə həm hissi, həm də hərəkçi neyronların aksonları var. Yəni qarışıq şəkildə fəaliyyət göstərir. Hər iki istiqamətdə məlumatı ötürür. Daha sonra baxan şagirdlər, bizim neyronlarımız, yəni doğulduqdan sonra insanın və ətər heyvanların neyronları çoxalmır. Yəni ömür boyu bunlar çoxalmırlar. Lakin periferik sinirləri əmələ gətirən neyronlar, yəni periferik nə idi? Baş beyin və mərkəzi sinirin onurğa beynindən kənarda yerləşən, yəni mərkəzi sinir sistemindən kənarda yerləşən neyronlar regenerasiya yolu ilə bərpa olunur. Yəni, yenə də hüceyrənin sayı artmır, sadəcə hüceyrənin zədələnən hissəsi bərpa oluna bilir. Sinir liflərinin bərpası çox gec baş verir, sutkada 0,3-1 mm. Və şagirdlər, refleks vardır. Refleks nədir? Refleks, orqanizmin sinir sistemi vasitəsilə müxtəlif qıcıqlara verdiyi cavab reaksiyası, refleks adlanır. Necə ki, biz bayaq dedik ki, qaynar bir cismə toxunanda qeyri-iradi olaraq əlim geri çəkildi. Bax, bu refleks deyil. Və yaxud da kənarda yüksək bir səs gəlir və mən səsə qeyri-iradi olaraq başımı çevirirəm. Bu refleks deyil. Və yaxud da otaqda güclü bir işıq yanında mən gözlərimi qıyıram. Bu refleks deyil. Aydınır mı? Yəni, xarici mühitdə baş verən hər hansı bir qıcığa orqanizm cavab verirsə, bu refleks adlanır. Və orqanizmdə sinir impulsların getdiyi yol refleks qövsü adlanır. İki tip refleks var. Sadə və mürəkkəb refleks. Sadə və mürəkkəb refleks nəyə deyilir? Qısaca ona baxaq şagirdə. Əgər sadəcə hərəkçi və hissi neyronlar iştirak edirsə, bu sadə refleksdir. Əgər ara neyronlar da iştirak edirsə, bu mürəkkəb refleksdir. Yəni, mərkəzi sinir sistemində yerləşən, yəni yalnız mərkəzi sinir sistemində yerləşən ara neyronlarda işə qoşulursa, bu mürəkkəb refleksdir. Yox, əgər hərəkçi və hissi neyronlar işi tamamlayırsa, bu olur sadə refleks. Bir də qısaca refleks qövsünə baxan şagirdlər, reseptor sahə, hissi sinir yolu, mərkəzi sinir sistemi, hərəkçi sinir yolu və effektor sahə. Bu, əzbərlənməlidir. Reseptor sahə və yaxud da hiss edən sahə. Yəni, o bayaqçı qazan məsələsində, məsələn, mənim əlim isti qazanı hiss etdi. Mənim əlim reseptor sahədir və yaxud da barmaqlarımın ucu reseptor sahədir. Hiss elədi, bunu verdi, məlumatı verdi hissi sinir yoluna. Hissi sinir yolu bunu dərhal çatdırır mərkəzi sinir sisteminə. Mərkəzi sinir sistemində analiz sintez olunur ki, bu əşya istəyidir. Bu, bizim üçün təhlükəlidir. Həmin məlumatı ötürür hərəkçi sinir yoluna. Hərəkçi sinir yolda həmin məlumatı gətirir, yəni məlumatı uyğun hərəkət etməyi tapşırır effektor sahəyə, yəni mənim qolumun əzələlərinə ki, dərhal yığılsın və əli təhlükədən uzaqlaşdırsın. Bu olur refleks qövsü və bu ardıcıllıq şagirdlər əzbər şəklində yadda saxlanmalıdır. Dərsimiz bu qədər şagirdlər. Ev tapşırığı, deməli, sinir sisteminin ikinci mövzusu və tapşırıqları işləmək. Tapşırıqların izahatını mən ən qısa zamanda sizinlə paylaşacağım. Uğurlar.